çıxıb az. Az bu niyə belə şirində az? Allah, baldı balam. Arada lazımdır, git. Qaç, şalvar, gəl, bunu da açım, gəl. Az pampersin var da, məni sağlasan. Git, otur orada. Ekran tıklıyor. Pampers takmışıq da, məni də yadımdan çıxartdı. Qonaq gəlmiş idi ya, pampers takmışıq. Elə də həyəcanlandım ki, dedim birdən şalvarına zadına çiş eləyər. Ekran tıklayın, uşaqlar. Öpdüm ağzımın suyu da axdı. Az buna qurban olmaz. Az buna qurban olmaz. Ax, dədəvə bir şeyə görə təşəkkür edirəm səni mənə verdiyinə görə. Başqa heç nə. Yaxşı? Ekran tıklayın dostlar. Bir dənə o cəhətdən yaradım dədəndən. Borcu şiribiz olmaz atardız mənə. Yo, eybi yo. Ana balasını çox istədiyindən yiyir uşaqlar. Pişik balı, qaşlarımı aldırmışam, ona görə dəyişirmişəm qızlar. Bir də ki, bugün makyaj öyrənməyi öyrənmişəm. Deməli qızlar, nə öyrənmişəm? Diqqət, diqqət. Highlighter-ı hara vırırsan? Mən əvvəl çənə tərəfimi vırırdım, sən demə gözün altına vırırsanmış. Bilmirəm də, təzə başlamışam. Çox sağ olun. İptar, Tolik, necəsən? Borcu şirin olmaz, atardım mənə. Hə, pampers eşi, asıl. Borcu şirin olmaz, bir dənə ata. Ooo, yu, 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 yu. Hə də yaxşı da, el aləm bildi ki, şədün. Niyə çıxardı, soşan var mı geyin? Yaxşı ağlama, çıxart. Hər şeyə görə ağlama, nəslin kimi. Evə bəddi gətirmə bayram günü. Yaxşı, çıxart, ağlama. Niyə oğluyursan, dədən ölür, zəng eləyib, bəz vəsiyyət eləyib. Nənən ölür, ata tərəfdən. Dedilər, ölsə uşaq hiss eləyəcək. Ölür, ölür. Ekran tıklıyor. Tolik, borcu şirin olur.